2021-ci ildə neft qiymətlərinin yenidən ən azı 2018-2019 səviyyəsinə qayıtması müxtəlif faktorlardan asılı olacaq. Bura əlbəttə ki, geosiyasi vəziyyət də daxildir. Amerika Birləşmiş Ştatları ilə İranın münasibətləri, Prezident Biden dövründə bu münasibətlər necə olacaq və bu münasibətlərin ümumiyyətlə regiondakı hansı proseslərə yol açacaq? İran üzərinə qoyulmuş sanksiyalar götürüləcəkmi? Nəticə etibarilə İran əvvəlki hasilat və ixrac rəqəmlərinə qayıdacaq. Enerji bazarları üçün də 2020-ci il çox təlatümlü bir il oldu. Səbəbi də bu pandemiyadır. Digər sahələrdə olduğu kimi pandemiya neft bazarları, neft və qaz bazarlarına da mənfi təsirini göstərdi. İlin əvvəlində neft qiymətləri təxminən $65 çərçivəsində idi və bu 2018-2019-cu ildəki qiymətlərin davamı idi. Lakin pandemiyanın öz effektini göstərməsi ilə təxminən fevral-mart aylarında öz effektini göstərməsinə və bütün nəqliyyat sisteminin iflic olması nəticəsində qiymətlər tələbat enməyə başladı və kəskin endi, təxminən 20% bütün tələbat endi. Nəticə etibarilə bu da qiymətlərdə öz təsirini göstərməyə başladı. Çünki bazarda izafi məhsul olmağa oldu və bazar iştirakçıları arasında fikir narazılığı yarandı. Demək istəyirəm ki, bazar əsasən son 3 il ərzində OPEC Plus adlanan bir format çərçivəsində tənzimlənir. Bu, əvvəlki OPEC karteli üzvləri, Səudiyyə Ərəbistanı başda olmaqla OPEC karteli üzvləri və Rusiyanın rəhbərlik etdiyi 11 qeyri-OPEC üzvlərinin bir formatıdır. Və məhz bu formatın çərçivəsində problemlər yaranmağa başladı. Mart-aprel ayları arasında Səudiyyə Ərəbistan və Rusiya arasında fikir ayrılığı yarandı və bu bir ay ərzində qiymətlər təxminən $18 endi. Bu problem Amerikanın, xüsusilə də Amerika prezidentinin müdaxiləsi ilə həll olundu və o vaxtdan etibarən təxminən qiymətlər $35-40 ətrafında dəyişir və hal-hazırda $50 qiymətinə, təxminən $50 qədər artıb. Bazar iştirakçıları hələ də bu OPEC Plus formatını saxlamağa çalışırlar və dünən bugün bu formatın texniki komitəsinin iclasları keçirilib və ilkin razılıq əldə olunub ki, qoyulmuş kvotalara riayət olunsun və qismən bu kvotaların azaldılsın. Lakin hələ də ümumi razılıq tam əldə olunmayıb. Nəticə etibarilə Səudiyyə Ərəbistan öz üzərinə, könüllü olaraq öz üzərinə 1 milyon barel əlavə ixtisarın həyata keçirilməsini təklif edib və hal-hazırda bu da müzakirə olunur. Azərbaycan da bu OPEC Plus formatının üzvüdür. Azərbaycan öz üzərinə düşən öhdəlikləri tam yerinə yetirir. Azərbaycanın ümumi istehsalı və ixracı təxminən 600 min bareldir və bu Bakı-Tiflis-Ceyhan boru kəməri ilə Avropa bazarlarına çatdırılır. Hal-hazırdakı kvotadan sonra bu rəqəm neft kondensatı ilə bərabər 595 min bareldir. 2021-ci ildə neft qiymətlərinin yenidən ən azı 2018-2019 səviyyəsinə qayıtması müxtəlif faktorlardan asılı olacaq. Bura əlbəttə ki, geosiyasi vəziyyət də daxildir. Amerika Birləşmiş Ştatları ilə İranın münasibətləri, yeni Prezident Biden dövründə bu münasibətlər necə olacaq və bu münasibətlərin ümumiyyətlə regiondakı hansı proseslərə yol açacaq və bunun neft bazarlarına necə təsir eləyəcək? İran üzərinə qoyulmuş sanksiyalar götürüləcəkmi? Nəticə etibarilə İran əvvəlki hasilat və ixrac rəqəmlərinə qayıdacaq. Bu faktorlardan asılı olacaq. Bundan başqa ən böyük faktor da bu vaksinasiyaların tətbiqidir və ümumiyyətlə pandemiyanın
aradan qaldırılmasıdır. Bu nə qədər vaxt çəkəcək? Bunun da əsas səbəbi, yəni əsas təsir nöqtəsi əlbəttə ki, nəqliyyatdır. Yəni pandemiya nə qədər tez aradan götürülsə, vaksinasiyalar nə qədər tez tətbiq olunsa və bu risk nə qədər tez aradan götürülərsə, qiymətlər də nəqliyyatın bərpa olunması nəticəsində, hava və avtomobil nəqliyyatının bərpa olunması nəticəsində daha da tez qayıdacaq. Hal-hazırda bu OPEC Plus razılaşması yanvar ayında, yəni danışdığımız təxminən bu günlər ərzində qərar verdikdən sonra növbəti 6 ay ərzində qüvvədə olacaq və iyunda yenidən görüşəcəklər OPEC Plus üzvləri və qərar verəcəklər ki, növbəti 6 ay ərzində proses nədən ibarət olacaq. Qaz qiymətləri də neft qiymətlərindən asılıdır. Hələ də qaz qiymətlərinin neft qiymətlərinə indekslənməsi nəticəsində qiymətlər olduğu kimi dəyişir, amma tədricən bu proses dəyişməyə başlayır. Artıq qaz qiymətləri daha müstəqil olmağa başlayır. Təbii qazın istifadə olunduğu sahələr neftin istifadə olunduğu sahələrdən fərqlidir. Daha çox elektrik enerjisinin istehsalında istifadə olunur və hava şəraitinin dəyişməsi ilə mövsümi vəziyyətlə əlaqədar olaraq fərqli qiymət dinamikasından keçirlər. Amma buna baxmayaraq qaz qiymətləri də ötən il çox ucuz olub və bazarda da tələbatdan artıq qaz təchizatı olub. Bu neftə də aiddir. Yəni bazarda hər iki halda əlavə əmtələr olub, yəni izafi əmtələr olub və nəticə etibarilə qiymətlər bundan asılı olaraq aşağı düşüb. Azərbaycan üçün bu çox əhəmiyyətli bir faktordur. Çünki məhz 2020-ci ildə Azərbaycan Cənub Qafqaz dəhlizini işə salmışdır və ilk dəfə olaraq Azərbaycan qazı Avropaya çatdırılmışdır. Bu Cənub Qafqaz dəhlizi Azərbaycandan başlayıb, Xəzər dənizindən başlayıb, Şahdəniz yatağından İtaliyaya qədər uzanan və Türkiyə, yolüstü Gürcüstan, Türkiyə, Bolqarıstan, Albaniya və İtaliyadan keçən bir boru kəməri. Təxminən bütün layihənin dəyəri 33 milyarddır. İlkin rəqəmlər təxminən 40 milyarddan yuxarı idi, amma neft qiymətlərinin azalması nəticəsində digər xərclər də azalıb və qənaət də olunub və təxminən 33 milyarda başa gəlib bu layihə. Bu layihə əsasında 16 milyard kubmetr qaz təchiz olunacaq Türkiyəyə və Avropaya. Azərbaycan üçün əhəmiyyəti odur ki, ilk dəfə Avropa bazarından birbaşa qaz çıxartmaq imkanı əldə edəcək. Avropa üçün əhəmiyyəti odur ki, Avropa ilk dəfə şərqdən qeyri-Rus, yəni Rusiyadan gəlməyən, mənbəyi Rusiyadan olmayan boru kəmər qazı alacaq və öz qaz təminatının diversifikasiyasını həyata keçirəcək. Hal-hazırda Avropanın qaz təminatının təxminən 30%-dən yuxarısı Rusiyadan gəlir, Rusiyanın boru kəmər təchizatından gəlir. Lakin bu prosesdə artıq dəyişir, əlavə boru kəmərlər çəkilir və ən əsası isə mayeləşdirilmiş qazın idxalı nəticəsində Avropa öz qaz idxalı portfolyosunu şaxələndirir. Və Azərbaycan üçün də həm Avropanın enerji təhlükəsizliyinə öz töhfəsini vermək, həm də öz ixrac marşrutlarını şaxələndirmək kimi bir imkanı yaradır. Azərbaycanın əsas elektrik enerjisi istehsalı ölkə daxilində qaz üzərində qurulub, təbii qazın yandırılması üzərində qurulub və bundan bərpa olunan enerjiyə keçid və ümumiyyətlə elektrik enerjisi istifadəsinin səmərəliliyinin, istehsalının və istifadəsinin, istehlakının səmərəliliyinin artırılması istiqamətində işlər görülür. Hələ də Azərbaycan bu nöqteyi nəzərdən digər dünya standartlarına görə geridədir, amma görüləcək işlər ümid verir ki, bu istiqamətdə də bəzi irəliləyişlər əldə olunacaq. Belə ki, İtalyan şirkəti ilə müqavilə imzalanıb ölkənin elektrik enerjisi sisteminin
inkişaf etdirilməsi, təkmilləşdirilməsi nöqteyi nəzərdən və dekabr ayında 2020-ci ilin dekabr ayında Səudiyyə şirkəti ilə Səudiyyənin ən böyük Səudiyyə Ərəbistanının ən böyük bərpa olunan enerji şirkəti olan Akva ilə müqavilə imzalanmışdı və nəticə etibarilə ölkədə bərpa olunan enerji sahəsində layihələrin görülməsi nəzərdə tutulur. Azərbaycan üçün digər bu nöqteyi nəzərdən, xüsusilə bərpa olunan enerji nöqteyi nəzərdən digər nəzərə çarpan irəliləyiş Kəlbəcər ərazisindəki çay mənbəyi Kəlbəcərdəki dağlıq ərazilərdən götürülən çayların Azərbaycana keçməsi, bu müharibə nəticəsində Azərbaycana keçməsidir. Bu həm Dağlıq Qarabağın elektrik enerji təminatının təchiz olunmasında, həm də ümumiyyətlə Azərbaycanda bildiyimiz kimi bu hidroelektrik enerjisi sayılır və Azərbaycanda bu bərpa olunan enerjinin ümumi elektrik enerji istehsalındakı payının artmasına gətirib çıxaracaq. Bu da həm Dağlıq Qarabağ və ümumiyyətlə Qarabağ zonasının özünün enerji təchizatını təmin etməsi və Azərbaycanın digər ərazilərinə bu enerji təminatını ilə təmin olunması, enerji təchizatları təmin olunmasına gətirib çıxaracaq. Bundan başqa Azərbaycan həmçinin bu ərazilər, xüsusilə bu ərazilər sərhəd bölgələrində yerləşdiyinə görə Gürcüstana, Ermənistan, hətta Ermənistana da yaxın olduğuna görə gələcəkdə bu elektrik enerjisinin qonşu ölkələrə satılması da nəzərdə tutulur. Hal-hazırda Gürcüstana elektrik enerjisi satılması və qismən də xüsusilə Gürcüstana elektrik enerjisinin satılması həyata keçirilir, amma bu həcmlərin daha da artırılması gözlənilir. Nəticə etibarilə əgər elektrik enerjisində qeyri-təbii qaz mənbələri istifadə olunarsa, bu hidroelektrik enerjisi və yaxud digər bərpa olunan elektrik enerjisi istifadə olunarsa, təbii qazın ixracı və onun xarici bazarlara çıxarılması kimi imkanlar yaradacaq. Bu da Azərbaycana əlavə gəlirlərin gətirilməsi, bundan başqa Azərbaycanın Avropanın enerji təhlükəsizliyindəki rolunun artırılması və ixrac marşrutlarının diversifikasiyasına yol açacaqdır. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.